ABŞ-ə baxırsınız, Gürcüstanın ən məşhur prezidentlərindən olmuş Mikhail Saakashvili ətrafında yaranan qalmaqal bitmək bilmir. Ölkəsində hüquq mühafizə orqanları onun axtarışına çıxsa da Saakashvili Amerika Birləşmiş Ştatlarından rəsmi Tiflisə bəyanatlar göndərir. O hesab edir ki, Gürcüstanın demokrasiya uğrunda çiçəklənməsində məhz onun əməyi olub. Tiflisdən Nəriman Hüseynovun reportajı. Gürcüstanın eks-prezidenti Vahid Milli Hərəkat Partiyasının rəhbəri Mikhail Saakashvili sosial şəbəkədə ona və partiyasına qarşı təzyiqlər edildiyini yazıb. Keçmiş prezidentin sözlərinə görə rəhbəri olduğu partiyanın hakimiyyətli olduğu dövrdə yaratdığı demokratik iqtidar-müxalifət münasibətləri indi daxili savaşa çevrilib. Vahid Milli Hərəkat Partiyası düşünür ki, Gürcü Arzusu Koalisiyası hakimiyyətə gələrkən dünya ölkələri arasında yüksək nüfuza və dövlətin idarəsində böyük təcrübəyə malik olan müxalif partiya ilə əməkdaşlıq etməliydi. Onlar isə bunun əksini etdilər və hazırda bu iki partiya arasında yaranmış vəziyyətin ağırlığını hər kəs hiss edir. Partiyanın rəhbər üzvlərindən biri Gürcüstan parlamentinin deputatı Georgi Çeritili deyir ki, ölkəyə rəhbərlik etdiyimiz 9 ilin sonunda hakimiyyəti yeni iqtidara dinc yolla təhvil verdi. Lakin bizim, eləcə də dünya liderlərinin, Avropa institutlarından Birləşmiş Ştatların gəldiyi nəticə budur ki, onların hakimiyyətə gəldikləri zaman bəyan etdikləri məqsədlərlə indiki addımlara uyğun gəlmir. Hazırki rəhbərliyə dəfələrlə xatırladılıb ki, ölkədə hakimiyyət daha mədəni şəkildə idarə edilməlidir. Müxtəlif istiqamətlərdə istintaq aparılır. Hakimiyyət bəyan edir ki, müxalifət küçəyə çıxaraq aksiyalar təşkil edə bilməz. Bu necəsə qanuna zidd sayılır. Partiyamızın rəhbərlərindən demək olar ki, elə bir insan qalmayıb ki, onun barəsində cinayət işi, yaxud da istintaq aparılmasın. Daim kimlərisə həbs edirlər, davamlı təzyiq göstərilir və bu təzyiq həm də ölkəsinə gələ bilməyən keçmiş prezident Saakashviliyə qarşıdır ki, o hazırda partiyanın sədri kimi Birləşmiş Ştatlarda yaşayır və çalışır. Hakim partiya isə hesab edir ki, onların yürütdüyüləri siyasət barəsində deyilən fikirlər həqiqətə əks etdirmir. Gürcü Arzusu Koalisiyasının üzvü Gürcüstan Parlamentinin Xarici Əlaqələr Komissiyasının sədri Tetos Şabarizyenin sözlərinə görə, Gürcüstan sadəcə bütün demokratik ölkələrdə olduğu kimi iqtidarla razılaşmayan bir müxalifətə sahibdir. O faktları ki, müxalifət deyir, həmin faktlar özü göstərir ki, Gürcüstanda demokratiya var. Siz mənim sözlərimi elə qəbul etməyin ki, mən Gürcü arzusunun mələk olduğunu, heç bir səhvinin olmadığını deyirəm. Təbii ki, səhvlərimiz də var. Amma Gürcüstan müxalifəti də öz sözünü deyə bildiyi demokratik bir ölkədir. Parlamentin qərarlarında da əksər hallarda son söz Gürcü arzusunundur. Lakin bu o demək deyir ki, biz müxalifətin fikirlərini diqqət yetirmirik. Мнение наших уважаемых представителей оппозиции. Politologların fikrincə isə keçmiş baş nazir, baş katib, müdafiə naziri, Tiflisin keçmiş meri kimi müxalif partiyanın bir çox rəhbər şəxslərinə qarşı ciddi ittihamlar irəli sürülərək həbs olunmaları bu ölkənin həm daxilində, həm də Avropa Birliyinin inteqrasiyasında ciddi çətinliklər yarada bilər.